Dostlar, hər vaxtınız xeyir olsun. Aprel ayının 24-ü sizlər üçün hər avtomobilləri çəkib paylaşıram ki, daha bir-bir, təkər-təkər qiymətləri deməyək. Sərf edirsə də aprel ayının 30-una qədər gəlib apararsınız. Əlaqə nömrəsi 077 735 28 88. Dəyərli dostlarım və gözəl insanlar, qiymətləri mən deyirəm, məndən ucuz satan varsa da gedin alın, halalınız olsun. Əgər ucuz deyirəmsə də gözləmədən, fikirləşmədən gəlin aparın. Deməli, 2008, 2.7 benzin olan Tucson'umuzun heç bir problemi yox. Qiymət olaraq lükünə kimi var. Benzindir 2.7. Qiymət 12.000 manat. Və sizlər üçün 3 dizel Range Rover. 2008-ci il olan bu maşınımız 3 dizeldir. Maşınımızın heç bir problemi olmadığı, harada istəsəniz aparıb yoxlada bilərsiniz. Qiymət olaraq 23.500 manat. Və 2015-ci il polnu full. Qiymət olaraq Elantramız 20.500 manat və 2014 tam ideal vəziyyətdə yığılmış Elantramız qiymət olaraq 20.700 manat. 20.700 manat. Və sizlər üçün hər növ avtomobillərimiz var. Vaxt olaraq çatdıra bilmədiyim üçün üzrlü sayın. Kimə hər hansı bir avtomobil lazımsa da yaxınlaşsın. Və sizlərə belə bir Opel'imiz var. Opel'imiz 2004-cü ildir, ilkin ödəniş yalnız Gəncə sakinlərinə, yəni şotda Gəncədə olsun ki, hazır kreditdədir. 1500 manat ilkin ödəniş verirsən, 16 ay 368 manatdan ödəniş ödəyirsən. 2 benzin avtomat korobka. Dəyərli dostlarım, yolunuzu gözləyirəm. Ünvanımız Gəncə şəhəri Yarmarkanın yanı. Təbii ki, hər zaman olduğu kimi ən ucuz maşınlar bizdə. Öpürəm sizləri, var olun, dəstək olun. Və bu arada sizlərə 2003-cü il tam ideal vəziyyətdə Volkswagen. Qiymət 9700 manat. Ver, gəl apar. Tam ideal vəziyyətdə 3 benzin. Lükünə kimi var. 4 dənə təzə təkərləri, heç bir problem olmayan bu maşınımız cəmi 9500 manat. Öpürəm sizləri. Var olun və dəstək olun dəyərli dostlarım. Allah sizlərin hər birini var eləsin. Allah sizi istədiyiniz maşına qismət eləsin. Öpürəm sizi. Çox sağ olun, dəstək olun.